Qənimət bəy, həqiqətən də bu represiyaların növbəti dalğası kifayət qədər təsirlidir. Sizin də dediyiniz kimi, onsuz da ölkədə azad jurnalist çox az qalıb. Onlardan da 5 nəfəri 10 gün ərzində həbs olunub. Xalq cəbhəsinin məhbuslarının sayı artıq yenidən 10 nəfərə çatıb. İlin əvvəlindən çoxlu sayda yüzlərlə yəqin ki, inanclı şəxs həbs olunub. Ölkənin ziyalılarına qarşı ekspert cəmiyyətinə, vətəndaş cəmiyyətinə qarşı represiyalar davam edib bütün il ərzində, əlbəttə ki, bunlar təsirlidir. Amma mən bu barədə xırda bir analiz etmək istəyirəm ki, sizin sualınıza cavab verək. Azərbaycanı bu yolla Türkmənistanlaşdırmaq mümkün olacaq yoxsa yox? Bu represiyalar, bunlar represiyaların növbəti dalğası, biz indi öyrəşmişik artıq. Onsuz da bir neçə ildən bir belə dalğalar gəlir Azərbaycanda, bu qeyri-adi deyil. Bu növbəti dalğa hakimiyyətə istədiyini verəcək mi? Hakimiyyət nə qazanacaq, nə itirəcək? Gəlin bu barədə biz düşünək. Birincisi, oradan başlayaq ki, onsuz da İlham Əliyevin 20 illik, ata-oğul Əliyevlərin 30 illik hakimiyyəti dövründə ölkədəki demokratik institutlar yetərincə zəiflədilib. Bugün ölkədə onsuz da demokratik seçki keçirilmir ki, hakimiyyətin qorxusu olsun ki, demokratik seçkini uduzacaq. Artıq seçki keçirilmir. Küçə və meydanlar, sərbəst toplaşma azadlığı onsuz da qadağan edilib. Kobud polis gücü ilə hər hansı kütləvi aksiyanın qarşısı da alınır. Deməli, bu barədə də hökumətin bugün üçün narahatçılığı yoxdur ki, hansısa böyük kütləvi etirazlar ola bilər. Yəni, bugün müxalifətin o görünən, təşkilatlanmış hissəsinin elə bir böyük gücü yoxdur ki, mən bunu açıq etiraf edirəm, Azərbaycan hakimiyyətini ciddi şəkildə etiraf qorxutsun. Bəs hakimiyyəti narahat edən, qorxudan, zaman-zaman, bir neçə ildən bir, yenidən bir də represiya dalğasına start verməyə məcbur edən nədir? Hakimiyyət müxalifətin demokratik düşərgənin potensialından qorxur. Baxın, deməli bu fərqli şeydir. Bir var bu gün mövcud olan güc, resurs, o çox məhduddur. Bir də var potensial. O potensial bəli var. Hər hansı səbəbdən? Ya xalq özü günün birində hamılıqla siyasətə qoşulmaq istəyər, meydanları doldurar, necə 88-ci ildə eləmişdi. Ya bu yolla, ya böyük geopolitik dəyişimlər nəticəsində necəsə, hansısa yollansa, birdən Azərbaycan xalqı bu ölkədə söz sahibi olsa, Azərbaycan hakimiyyəti qorxur ki, o dərhal uduzar. Siyasi rəqabəti uduzar. Çünki ictimai rəydə uduzur Azərbaycan hakimiyyəti. Bax, onu narahat edən budur ki, bugün müxalifəti tam polis nəzarətində saxlaya bilir, elə hər birimiz nəzarətliyi, hər birimizi də istədiyi gün şərliyib həbs eləyə bilər. Bu barədə problem yoxdur. Onlarla əlavə adamları da həbs eləyə bilər. Amma o potensialı görür, o potensial ona rahatlıq vermir ki, müxalifət istənilən zaman o potensiala malikdir ki, azadlıq olacağı təqdirdə meydanları da doldurar, seçki qutularında da hökumətə qalib gələr. Amma bu potensialı bizim əlimizdən hökumət ala bilərmi? Ala bilməyəcək. Bax, mən bunu vurgulamaq istəyirəm. Bəli, bizim o üzdə olan müxalifət gücü, resursu kimi hesab olunan icebergin görünən hissəsidir. Baxın, təsəvvür edin ki, nədir o görünən hissəsi icebergin? Icebergin görünən hissəsi, yəni müxalifətin gücü kimi görünən, məsələn 40-50 nəfər rəy lideri deyək, vətəndaş cəmiyyəti və müxalifət birlikdə rəy lideri, ölkə boyu tanınan adamların fikirləri, sosial şəbəkələrdəki açıqlamaları, bu həmin o gücün resursudur. Bir neçə min nəfər aktiv və prinsipial müxalif mövqeli insan sayaq, o cümlədən onlarla vətəndaş cəmiyyəti fəalı sayaq, bu ölkənin demokratik düşərgəsinin 30 illik represiyadan sonra qalmış icebergin görünən hissəsidir. Görünməyən hissəsi nədir? Əsas bizim güc potensialımız nədədir? Bax, o güc potensialını sadalayıram, həmvətənlər. Birincisi, ölkə müxalifətinin, indiki hakimiyyətin alternativinin əsas güc mənbəyi indiki iqtidarın yaratmazlığıdır. Bax, onlar nə qədər çox korrupsiya ilə məşğul olurlarsa, nə qədər böyük bacarıqsızlıq, zorakılıq eləyirlərsə, haqsızlıq, ədalətsizlik eləyirlərsə, qanunsuzluq eləyirlərsə, özlərini hörmətdən salırlar və istər-istəməz insanların rəğbəti onlara itir və onların alternativlərinə rəğbətlə yanaşırlar. Deməli, bizim birinci güc qaynağımız onların yaratmaz, bacarıqsız, azgöz idarə etməsidir. Bunu necə aradan qaldıracaqlar? Onların düzəlmək fikri yoxdur. İkincisi, artıq bu hakimiyyət uzun çəkib və bu 20-30 ilin ərzində bu hakimiyyətlə bağlı stereotiplər formalaşıb. Yəni,
İndi hətta hansısa bir dövlət idarəsində kimsə yaxşı bir işin öhdəsindən gəlsə, haradasa yaxşı bir müstəntiq olsa, haradasa yaxşı bir hakim olsa, harada yaxşı bir əməliyyatçı olsa, vicdanlı bir prokuror olsa, heç kim buna görə hakimiyyətə münasibətini dəyişməyəcək. Deyəcəklər ki, o istisnadır. Amma Azərbaycan hakimiyyət haqqında artıq formalaşmış bir fikir var. Nədir bu formalaşmış fikir? Korrupsiyonerdilər, haqsızdılar, zorakılığa meyillidirlər, haq, hüquq, ədalət bilməzlər, seçki saxtakarlığı eləyərlər, gücü çatan istənilən adamın əlindən əmlakını alarlar, istədikləri qanunsuzluğu eləyərlər və məsuliyyətdən yayınarlar. Budur Azərbaycan hakimiyyətinin və onun məmur təbəqəsinin obrazı Azərbaycan xalqının nəzərində. Bunu necə dəyişəcəklər? Bu da dəyişən məsələ deyil. Növbəti demokratik düşərgənin güc qaynağı nədədir? Azərbaycan hakimiyyəti. Azərbaycanda o klassik mənada medianı məhv eləyibsə də, amma ictimai fikir üzərində nəzarəti itirib. Bugün ölkə əhalisinin mütləq əksəriyyətinin ictimai fikri sosial şəbəkələrin, internet televiziyaların hesabına formalaşır. Və onlar da müxalif mövqelidir. Bəli, ola bilsin ki, hamımız bir yerdə deyilik, bəzən öz aramızda da fikir ayrılıqları olur. Amma bugün əhalinin baxdığı internet televiziyalarının mütləq əksəriyyəti, böyük səhifələr, sosial şəbəkə fəalları hamılıqla Azərbaycan hakimiyyətinin eybəcərliklərini göstərən güzgü kimi fəaliyyət göstərir. Deməli, bunu da Azərbaycan xalqının əlindən almaq mümkün olmayacaq. Çünki həmin o informasiya resurslarının mütləq əksəriyyəti xaricdədir. O baxımdan hesab eləyirəm ki, Azərbaycan hakimiyyəti istəsə də ictimai rəydə Azərbaycan müxalifətində olan o potensial gücünü aradan qaldıra bilməyəcək. Bəli, repressiyaları artıra bilər, əlavə onlarla adam da həbs eləyə bilər. Amma dediyim kimi, bu yalnız icebergin görünən hissəsini biraz balacalaşdıracaq. Amma icebergin görünməyən hissəsi, xalqın içindəki gücü daha da böyüyəcək. Çünki, açıq danışaq, yaxşı, hakimiyyət əgər onun korrupsiyasını ifşa eləyən jurnalistləri şərliyib həbs edirsə, sən özünsən prinsipi ilə, onların özünün adını qaçaq malçı qoyub, o hakimiyyətin korrupsiyasını ifşa elədiyinə görə həbs edirsə, bu xalqın belə bir hakimiyyətə rəğbəti artar, yoxsa nifrəti? Özünüz düşünün. Yaxşı, axırıncı bizim həbs olunan fəalımız Elnur Həsən şəhid qardaşın. Şəhid ailələrində hüquqlarını hər yerdə müdafiə edir. İndi bu şəhid qardaşına sənin qoyduğun hörmət budur. Mən bu müsahibəni verən zaman, artıq sizin suallara cavab verən zaman artıq xəbər aldım ki, Elnur Həsən nəinki şərlənib narkotikada, hətta ona işgəncə də veriblər. Budur sizin şəhid qardaşına hörmətiniz. Və şəhid qardaşı ilə bu cür davranan bir hakimiyyətə xalqın rəğbəti nə olar? O cümlədən ölkənin bütün dünya tərəfindən tanınan alimləri, ziyalıları, Professor Qubad İbadoğlu başda olmaqla, dünyanın ən nüfuzlu universitetləri onun müdafiəsinə qalxıblar. Sən nə edirsən? Onu şərləyirsən, özdə gülünc, saxta pul kəsməklə. Həbsdə yatızdırırsan və hər gün məlum olur ki, onun ömründən kəsirsən, səhhəti pisləşir. Harvard məzunu Bəxtiyar Hacıyevi elə eləyirsən. İqtisadçı alim Nazim bəy Dəmirlini elə eləyirsən. Nə qədər işıqlı insanları aparıb həbsə atırsan, buna görə bir hökumət rəğbət qazana bilərmi xalqın içindən? Yox, üstəlik beynəlxalq aləmdə də çox ciddi, belə deyək də, rəy itkisinə məruz qalır, imic itkisinə məruz qalır Azərbaycan hakimiyyəti. Hətta mən rasional olaraq da açığı hakimiyyətin addımlarını başa düşməyə çətinlik çəkirəm. Mən başa düşmürəm. Sizin korrupsiyoner kimi görünmək narahat edirsə, ona görə əgər abzasın jurnalistlərini həbs edirsə ki, onlar korrupsiya araşdırmaları edirlər, bu günləri abzasın bugünə qədər elədiyi araşdırmaları indi dünya mediası edir. Nə oldu, nə qazandınız? Bugün dünyanın ən nüfuzlu media quruluşları artıq sizin korrupsiyadan danışırlar. Sizi korrupsiyada ifşa eləyənlərin həbs olunmağına bugün dünyanın ən nüfuzlu mediası danışır. Ona görə də hesab eləyirəm ki, əlbəttə ki, hakimiyyət bu repressiyalarla özünə təsəlli verə bilər ki, situasiyaya nəzarət edirəm. Bugün üçün onsuz edirdim də. Güya ki, bu həbslər olmasaydı nə olacaq ki? Yenə də situasiya polis gücünə nəzarət edirdim. Amma tam əminliklə deyirəm ki, bu repressiyalar Azərbaycan xalqının qəlbində, bəlkə kiminsə belə sadə lövcəsində, hardasa qəlbinin dərinliyində balaca bir etimad fason nəsə qalmışdı da bu hökumətə, onların üstündən xətt çəkir. Ona görə də Azərbaycan hakimiyyəti bu repressiyadan özü itirərək çıxır. Bir mənalı şəkildə deyirəm.
Azərbaycanı isə Türkmenistanlaşdırmaq artıq mümkün deyil. Nəzəri cəhətdən Belaruslaşdırmaq olar. Fərqi nədir Belaruslaşdırmaqla Türkmenistanlaşmanın? Türkmenistanı tam rahat ediblər. Belarusda ölkənin içində danışan dillərin hamısını həbsxanaya yığıblar. Amma ictimai rəy Lukashenko diktaturasına qarşıdır və ölkənin xaricində kifayət qədər ciddi şəkildə müxalifət təşkilatlanıb fürsət gözləyir. Belaruslaşmaya gedə bilər Azərbaycan hakimiyyəti. Amma o zaman zəhmət olmasa onun o biri başına da qatlansın ki, Belarusun üzərində minlərlə sanksiya var. Əgər Belaruslaşmaya gedəcəksə, o zaman Azərbaycan hakimiyyəti sanksiyalardan da yayına bilməyəcək. Yer gəlmişəm, mən hesab edirəm ki, artıq indiyə qədər elədiyinə görə böyük bir ehtimalla Azərbaycandakı ən azı ilkin mərhələdə məmurlara qarşı sanksiyalar yəqin ki, tətbiq olunmağa başlayacaq.